Hər gün siz axı onları görürsünüz. Nəinki ayaq altına atma, müxtəlif belə antisanitar məkanlarda göstərmə və s. Nəinki hansısa bir belə hibrid addımlar atmaq. Biz incidilmişik, bizim ailəmizə qarşı baskılar olur və s. Hansı tərəfindən olmağından nasıl olmaq? Mən təhqir mühitindən qalxmağının tərəfindəyəm. Parlament izləyəm, partiyanın nümayəndəsiyəm. Bəs mən izləməyim, kim izləyəcək ki bundan? Və izləyirəm də və onların bilirəm ki, kimliyi kimdir. Necədir? Bax, hər həftə